Salam əziz tamaşaçılar, İş Dünyası Verilişi ilə təkrar siz əzizlərlə bərabəruq. Bugün çox dəyərli bir qonağım var. İş dünyasında çox başarılı birisi, mühəndis Heydər Şövkəti. Salam mühəndis, xoş gəlmisiniz. Salam, çox sağ olun ki, bizi yad eləmişsiniz. Mühəndis, mənim birinci sualım sizdən bu olsun ki, siz öz təhsilatınızdan tamaşaçılarımıza söhbət eləyəsiniz. Mən təhsilatı qulluğuza buyurum, ərz edeyim ki, mən Dərəgəz şəhərində ki, Dərbağı Xurasanın böyük mərzi şəhərdir. Türkmenistanla biz qonşu bir şəhərik, Nadirşah yurdundan. Orada mən anadan olmuşam, orada diplom riyazı almışam o şəhərdə və sonra öz poçtiqarımla, yəni təlaş eləmişəm, politiklik danışqədəsində ki, o zaman politiklik adına, indi Əmirkəbir danışqağı adı var. Orada mən bərq elektrik rüşəsində salı 40 həftə girmişəm danışqağa, politiklikə, bərq oxumuşam və birbaşa 48 ildir çalışıram, işləyirəm bərq qismətində və çox projələr görmüşəm. Vəli, əlihal, ələndə qulluğuza varıq və ələndə təlaş edirəm yenə. Çox sağ olun. Mən də bilirəm ki, siz çox böyük, başarılı bir iş adamısınız və çox işlər görmüşsünüz. Amma bir qıssacan söhbət eləsək ki, o lap böyük işlərinizdən bir ikisini tamaşaçılarımıza da aparasız zamanınız. Mən İranda, xaric az İran, əsli böyük işlərimiz burada Furdqah-ı Beynülmələli İmam Xomeynidə, orada biz təcizatı bərqi vermişik orada, Postay Fişar qəbrisini tikmişik. Orada təcizatı kalpkeşi vermişik. Tamam tunel, ha ki Tehranda var maşin keçir tunellər, orada tamam təcizatı kalpkeşişini və nigəhdarandayı kalp və postların dəmir işlərini tamam tunelay Tehranı biz görmüşük. Və tamam İranda, Azərbaycanda, Xurasanda, tamam şəhərlərdə, Afganistanda, Əraqda, Suriyədə Postay Fişar qəbrinin elektrik dəmir işlərini biz tikmişik burada, vermişik kompaniyalar aparıblar xaricə, Afrikada. Hətta bu Azərbaycanda da bir dənə post sumqiyyatda dəmir işlərini görmüşük və şad minlərlə proje qutarmışam elektrik işlərində. Çox sağ olun, mühəndis. Siz bu unvanı bir dənə başarılı, müvəffəq bir iş adamı, bir biznesmen olaraq cavanlarımıza tavsiyəz, tövsiyəz nə mən olur, rəmzi müvəffəqiyyət nə mənədir, cavanlarımız neynəsələr ki, sizin kimi başarılı olanlar öz işlərində? Valla, ərzim qulluğa, mən özüm təlaşkər, puştukarlı olmuşam. İşin baxmamışam, nə qədər onda mənfəəti var, gəliri var, yoxdur. O işin mahiyyətini istəmişəm, xalqın işini yola salmışam, o işin prestijinə baxmışam və işi baxmışam ki, bu iş nə işlər görür, nə işlər haranı yandırır, nə çıraqlar yandırır. Çoxu mənim işlərim və təcizatı əvvəliyə ilə işləmişəm, inan ki, çoxu poçtikarlandır. Yəni, təlaşla və xalqı istəmaqla, öz məmləkətimizi istəmaqla və öz biznesimə, işimə əlaqə ilə və poçtikarla və xalqla gelişmişəm, xalqla dolanmışam. Baxmamışam, projə aşağıdır, yuxarıdır, xalqın işini yola salmışam, birində gəlir olub, birində gəlir olub. Kolli nəticə işimi deyək sizə deyim, kolli mən poçtikarla, dərbaqı poçtikarla və ürəkdən işləməqla, xalqla kinara gəlməqla, xalqla yola salmaqla, xalqın işini yola salmaqla keçirmişəm. Bir də amandır, sizin çox belə elizə, dilizə, fərhəncizə, kültürüzə bağlı olduğunuzu da biz bilirik, çox fərhənci fəaliyyətləriniz də olubdur. Və mən buradan da çox sevirəm ki, Dərəgəz haqqında da bir söhbətlərimiz olsun tamaşaçılarımıza. Mühəndis, bu Dərəgəzlə bağlı tamaşaçılarımıza nə deyə bilərsiniz? Dərəgəz haradır, necə bir yerdir? Valla, mənim şüarım budur ki, adam gərək öz şəhrini istəsin ki, xalqı istəsin və öz məmləkətini istəsin. Mən istəməqi şəhərdən, öz şəhrimdən başlamışam. Demişəm, orada mən hər nə oksijen çəkmişəm, istifadə eləmişəm, oksijen məsrəf eləmişəm, orada torpaqda dolanmışam, orada böyümüşəm, mən orada gərək borcum var o şəhərə. Də
Dərəgəz şəhəri Türkmenistan'la qonşu bir şəhərdir. Bizim Aşqabadla aramızda bir tane dağ var. Dərəgəz şəhəri mühacirin işin bir şəhərdir. Türkmen, Kurmanç, Kürt, Zabul, Bəluç, Türkai, mühacir, Azəri və öz Dərəgəz Türk dilindəki Özbək dilinə yaxın danışırlar. Bir mərzi şəhərdir ki, tamam çarçub və bir şəhəri yaxşı şəhər, mühit ziz, parkay, vəş, təndürə, məhəll ziz, pələng, dağdaş, böyük dağlar, orada məhsullar, tamam əkin işləri orada məhsullar bazara gəlir, işə gəlir. Bir torpağı belə, əziz bir torpaq var o şəhərin. Mən ora çox başarmışam orada, cavanlara yol qoymuşam, musiqidə, işdə, işçilərimin yarısını çoxunu oradan gətirmişəm. Həmişə bir zindiqanımın bir quşəsi, məğzimin işi Dərəgəzlə bağlıymış. Çı xalqa, çı şəhərə, çı qonşuma, çı qonşularımıza, çı familə səyləmişəm, irtibatım qət olmasın, ələn də qət olmayım. Onlara musiqi müəllim yollamışam, onlara çox işlər görmüşəm. İndi də orada bir dənə böyük ki, dərz edin, bir ömüz vardı, onu da bir dənə mərkəz fərəngi tikmişik ki, orada başaraq cavanları, orada karafərini, iş, yol qoyaq, iş örgədək. Kitabxana və amfiteat ki, orada başlasılar o məhsulat əvvəliyə şəhri, uşaqlar, sənət, əqqası, hər kimin əlindən bir iş gəlir orada nəmayişə qoysun. Çalışıram orada, uşaqlar, cavanlara yol qoyum orada, yol tapım, iş tapsılar, iş örgəşsilər. Bir də Aməndi, sizin də çox belə əlaqəz var Azərbaycan musiqisinə və Azərbaycan musiqisinin ustadları ilə də bir dostluqlarınız var və onlardan söhbət eləyəsiniz ki, Bəli. Hansı ustadlarımız ora gəlibdi, ya nə fəaliyyətləriz olubdu? Mən Azərbaycan musiqisini İranda xub, çox tanıtdırmışam dostlarımın, onların musiqilərini İranda, bu xüsus Alam Qasımov, Mühlət Muslimov, bunları İran qazetləri ilə, ruznama məcəlləri ilə müsabiqə qoymuşam, CD-lərini İranda bıraxmışam, İran musiqilərini orada aparıb mərif eləmişəm, İran dəstqahlarını, musiqilərini, konsertlər qoyublar orada mən kömək eləmişəm, Bakıya gidip gelmişim. Orada musiqiçilerle olmuşam, dostluq eləmişim. Onların konsertlerinde, uşaqlarının toyunda. Və səy eləmişim, musiqi İranın Azərbaycan musiqisine yaxın eləyim. Və irtibatat musiqiyə qoyum, tanış eləyim bir-birindən aşina eləyim. Çox işler görmüşəm. Yəni, qonaq çağırmışam onları. İrandan dostlarımız onlarla marif eləmişim. Bərnamayı müştərik qoymuşam. Musiqi İranın bəs təsnifləri orada Azəri dilindən və Farsi dilindən oxuyublar orada musiqini və bir quşə məğzum bağlıdır Azərbaycan musiqisinə və o musiqi və İran musiqisində orada çox marif eləmişəm bir musiqiçiləri İrandan və hər nə kəlimdən iş gəlib dər cəhət iştirakı du keşfər əzəri musiqi mən səyləmişəm ki o irtibatı yaxşı saxlayım. Bir də Aməndiz, keçəndə Çox dəyərli ustadımız, aşıq Şəhbaz Səlcuqda deydi. Deydi, mən Dərgəzə getmişdim, sanki Təbrizdə idim. Yəni, orada Azərbaycan musiqisi çox-çox geniş belə yayılıbdı və orada elə cəvanlar çox əlaqə görsədirlər Azərbaycan musiqisinə və sizin də bu yöndə çox böyük rolunuz vardı, biliyorum, onu da bilirəm. Dərgəzə hansı Azərbaycan xanəndələrin Dəvət eləmişsiniz indiyəcə. Mən orada Azərbaycan musiqiçilərini uşaqlara təhsil amuzeş yollamışam. Sırxan Bunyadzada gəlib Dərəgəzə Moğam müsabəsində birinci oldu. Gəlib orada avaz dərsi verib. Musa Həsənov orada qarman 3-4 dəfə gəlib orada qarman dərsi verib. Məhmud Əliyev konservatordan tar verib. Sonra Fərhad Fərəcli Ərdəbil Təbril Tehran uşağı orada gedib klası dərs qoyub. Şəhriyar var Şəhriyar Məşədli Bakı konservatorunda qutarıb dərsini. Orada gedib bir il, həftədə 2 gün, 3 gün tar, qaranı, klarnet, qarman dərs verib. Bəli, çox görüm istəyir ki, Mühlət Muslimova və başda Alim Qasımova bir konsert qoyub Dərəgəzdə və xalqı orada biraz enerjiyə gətirək və Azərbaycan Dostlarımız Dərəgəzi yaxşı tanıyırlar, yəni Dərəgəzi musiqiçilərini yaxşı tanıyırlar və bu münasibət ki, orada beləxərə Nadir Şahın yurdudur və orada cəmi
dostlar, hamı milliyetlerden orada vardılar ve musiqi Azerbaycanı orada derece evvel inkişaf edilir. Yani Xorasan'da dərgəz musiqisi, musiqiçileri həmişe Xorasan radiosunda ve Məşəddə olublar ve usulan Məşəddə musiqi Azerbaycanın dərgəz musiqiçileri həmişe marif ediblər ve o başta Muzaffer Erfanyan, Abazar Erfanyan, Radio Xorasan'ın musiqi Azerbaycanını yola salanlar hamısı dərəgəz olublar. İnşallah ki, amandis, biz de bundan sonra elə Azistar TV'de dərəgəzin bir səsi olacaqdır ve orada bütün fəaliyyətləri buradan tamaşaçılarımıza, dünyanın her yerinde yaşayan soydaşlarımıza görsədəcəyik ve gerçekten sizi de təbrik edirəm. Çok büyük iş görmüşsünüz. Bu kadar ustadlar aparırsınız orada. Bir il qalırlar ve orada cavanlara Azerbaycan musiqisini öyrədirlər. Bu çok çok büyük bir işdir. Vaqən ürəyinizə sağlık. Çok sağ olun. Amandis, inşallah o kültür evi ki dediniz. Bu kültür evi inşallah ne zaman açılışı olacaqdır? Orada hansı fəaliyyətlər nəzərdə tutmuşsunuz? Çalışıram ki bir inşallah payızın əvvəlində açılış olsun orada. Orada dərbağa əsli kitabxanadır. Bir dənə balaca amfiteatrdır. Otağa amuzeş var. İstəyirəm otağa amuzeşin musiqi, riyazi və bərq. Orada bir payqaq olsun ki, cavanlara yol qoyaq, yol görsədək. Və deyək, hardan başlaya bilərsiniz, hardan gedə bilərsiniz, hara çıxa bilərsiniz. Onlara sənətlərə marif eləyək. O ki, iş olmalıdır cavanların əlində, elektrikdə, mekanikdə, hər şeydə. Onlara yol qoyaq orada. Bərnamalar orada çox cavanlara salon ixtiyarında qoyaq. Əkkasi, nəmaşqa, əks, nəmaşqa, teatr, balaca konsertlər, kitablar qulluqlandı olsun, riyazi kitabları, konkur kitabları. Səyirəm orada bir payqa olsun ki, cavanlar kutah işə yetişdilər. Yola yetişdiler, yol tapsırlar üzerine. İnşallah, inşallah biz de hem o açılışın tamaşaçılara çatdıracağıq buradan. Hem de ki, amendiz, elə Təbrizimizdə, Ərdəbilimizdə, Urmiyamızdə de çok güzel sənətçilərimiz var. İnşallah korona qutulur. Bu sənətçilərimizin de orada konsertler olur. Orada konsert təşkil edirlər. Amendiz, sizin mənim də diqqətimi çəkir, baxıram, arxada da çox böyük bir kitabxanaz var maşallah. Elə bil, kitab oxumanın da araz yaxçıdır. Mən burada kitablarım təqsim edib musiqi kitablarına, elektrik, bərq kitablarına, musiqi kitablarına və Qaraval, mənim ələn dalımda Bülbülün Qaravalları var, Qarabağ xanəndələrin albumu var ki, orada təqdim olub xanandalara. Mən indi başımı buyan edeyim, görərsiz onu şahid. Elə götürün, baxaq. Çox gözəl kitabxana var elə. Demək olar ki, yarısı Azərbaycanın incə sənəti ilə bağlıdır. Bəli. Burada dərbağı mən tamam arşiv musiqim təqribən istəyim çox şeylər məndə var. Qədim zamandan Xan Şüşünüskidən, Əliyar Əmirovdan, Məbifət Əlifdən qaravallarım var. Sonra CD-lər var, kitablar var. Çalışmışam da Qarabağ xanəndələrinin 24 CD-si vardı ki, Azərbaycanda dövlət tərəfdən xanəndələrə təqdim olub, bir dənə də mənə pay yetişibdi. Bu mənim övümün arayışı bu kitablardır da. Dərgəzə görə bir kitab yazmışıq Dərgəzin dilinə, Dərgəzin musiqisinə, Dərgəzin zərbül məsələlərinə, Dərgəzin kulturuna bir kitab yazmışıq ki, adı Dərgəz. Bu bir kitab. Bir dənə də kitab dərgəzdə çıxartmışıq. Dər Murdə Muhit Ziz Pəndürə böyük bir dənə national parkimiz var. Orada pələng yeridir. Yəni Türkiyədən Hindistana kimi o dərədə maksimum pələng bu dərədə yaşayırlar. Orada o kitabı gətirmişik təsvirə. Oranın orada həyatı vəhşini, oranın təbiətini gətirmişik. Bunamın Pəndürə National Park. Bəli, Nadir Şah kitabını bizim dostumuzun atası Doktor İbrahim Sənayi ki, ustadı Omuran Saxtımandı. Atası Abdülhüseyin Sənayi vəsiyyət edir ki, imkanatı malumdan dərgəzə bir mədrəsə düzədirlər. Bir dənə poliklinik bimaristanda, bir dənə kitab nadiri yazır, çap edir, bir dənə Dairətül Maarif dərgəz. Bu kitabın nadiri Abdülhüseyin Sənayi mərhum yazıb, oğlu çap edib.
و نادر شاهان مثلا dadından, şəhər halından, hardan, anadan olub, hara gedib, nə işlər görüb. Nadir Şaha görə İranda çox kitablar yazılıb. 3 dənə kitabları Dərgəz dostlarımız yazıb. Ay Bəhmən Rəncbaran, Əbdülhəsən Sənayi və Hacı Zülfüqar Cəlayir. Hamısı kitabları Nadirdir, çox müstənəddir. Bəli, Nadirin 10 dənə kitabı İranda çap olsa, 3-ü Dərgəz cəmiyyəti çap ediblər və yazıblar. Və Dərgəzin dərbağı bir cür orada patoğu, izzət şərəfi var Nadir Şaha görə. Bir müddət millət biraz qeyrətləri var bu Nadir Şaha görə və həlaş edirlər ki, həmişə yaxşı dolansılar, yaxşı işlər görsələr və Nadir Şahın hürmətini saxlasılar. Çox sağ olun, ağa mühəndis. Maşallah, siz musiqidən tut, ondan kültür evindən tut, kitabacan belə dərgəzi tanıtdırmaqda əlizdən gələni eləmişsiniz. Gerçəkdən Allah sizə uzun ömür versin. Yəni Dərgəzin elə bir türlü də el atası kimi sayılısınız. Yəni bu qədər Dərgəzə xidmət eləmisiniz. Və biz də çox sevinirik ki, sizin kimi çox belə elinə, kültürünə bağlı olan bir dəyərli insanla danışığımız oldu. Aməndiz, son olaraq bənaməmizin də sonuna gəlmişik. Əgər xas bir söhbətiniz olsa, buyurasınız. Çox sağ olun ki, Dərgəzi yad elədiniz və Aşıq Şəhbazi bahis oldu ki, Dərgəz dərbağa sizin proqrama varıd olsun və inşallah başaraq Dərgəzdən sizə yaxşı quzarışlar bir rəcib mühit iziz və rəcib təbiyyət Dərgəz və ayəndə də quzarışayı fərhəng ictimai sizə inşallah ərsal eləyək. Və dərsələ mən təşəkkür edəm. Əlbəttə, biraz danışığımda biraz bağışlayın da, biraz tərəsəb oldu. Siz də güzəş diləyəsiniz, dostlar, tamaşaçılar. Yox, çox da gözəl idi. Çox da gözəl, şirin belə ləhcəz də vardı. Yəni, heç sayılmır. Elə bizim kimi danışsınız və bu özü də tamamilə anlaşılırdı. Heç bir şey yoxdur və çox da sevindik. İnşallah bundan sonra yenə də əlaqədə olduq və Dərgəzlə bağlı daha belə görüntülü dünyanın hər yerində yaşayan soydaşlarımıza görsə dərək onların fərhəngindən, orada olan fəaliyyətindən, oranın təbiətindən. Çox təşəkkür edirəm ki, bu bənaməmizə qatıldınız. Yenə də inşallah əlaqədə olduq. Sağ olun. Sağ olun ki, bizi yad elədiniz, şəhərimizi yad elədiniz. Mən borcum var. Çox çalışıram ki, Dərgəzi dər səhəti cəhani ədləri təbiət və miras fərhəngi və asar bastani. Orada bir dənə Kax Sasaniyan Bəhram Pəncəm kəşbülü bir yerin altından çıxıb. İndi orada dünyada onu istilə UNESCO-da səhb eləsilə miras fərhəngisini. Ümidvaram Dərgəz bu korona yığışsın, Dərgəzlər turisti və fərhəngi yol açsın dünyaya. Çox sağ olun, çox təşəkkür edirik. Əziz tamaşaçılar, bugünkü verilişimiz də burada sona çatdı. Gələn verilişəcən hamımızı Allaha tapşırıram. Sağ olun.